16 yaşlı qızın hamilə olması ilə bağlı təfərrüatlar bəlli olub. Hadisə Şəki rayonunun Suçma kəndində qeydə alınıb. Belə ki, Şəki rayon mərkəzi xəstəxanasının ginekologiya şöbəsinə Göygöl rayonunda anadan olmuş Şəki rayonu Suçma kəndində yaşayan 16 yaşlı Nurcahan Qasımova daxil olub. Xəstəxanada müayinə zamanı qızın 5 aylıq hamilə olduğu müəyyənləşdirilib və bu barədə Şəki şəhər polis şöbəsinə məlumat verilib. Daxil olarkən xəstəyə məlum olmuşdu ki, 2003-cü il təvəllüdlüdür. 18-19 həftəlik hamiləlik düşük təhlükəsi diaqnozu qoyulmuşdur və xəstə haqqında müvafiq orqanlara məlumat verilmişdir. Araşdırmalar zamanı məlum olub ki, Göygöl rayon sakini Nurcahan Qasımova Suçma kənd sakini 22 yaşlı Bilal Babayev ilə ailələrinin razılığını alaraq toy ediblər. Molla kəbni kəstiriblər və rəsmi nikah olmadan birlikdə yaşayıblar. Xanımının səhhətində yaranan problemə görə xəstəxanaya gəldikdə onun 5 aylıq hamilə olduğu aşkarlanıb. Bəyin anası bildirir ki, bu il iyul ayında oğlu və gəlinə toy məclisi də təşkil ediblər. Gələn il yanvar ayında Nurcahanın 17 yaşı tamam olduqda rəsmi nikaha da daxil olacaqlar, deyə qaynana bildirir. Hərçənd ki, nə qədər ailələrdə olur, az yaşlıdır. Onu mən başa düşürəm. Amma ki, nə daha ailə bir yerə yığılıb, baş göz elədik ki, daha bir problem olmasın. Narazılıq da yoxdur, Allaha şükür. Dədəsi də, ciyisi də razıdırlar biz tərəfdən də. Bizdəki, daha gəlinim də ki, şükür Allaha, yaxşıdır. Faktla bağlı Şəki rayon polis şöbəsində araşdırma aparılır.